İtalya'da telefonunu uğurlayan gənclərin arxasınca düşən bu şəxs onların ölümünə səbəb olub. Avtomobili ilə cinayətkarları təqib edən həmin adam arxadan sürətlə onların motosikletinə zərbə indirib. Nəticədə divara çırpılan oğrular elə hadisə yerində dünyasını dəyişiblər. Ən maraqlısı isə budur ki, cinayətkarları təqib edən şəxs özü də polis tərəfindən saxlanılıb. O, 2 nəfərin ölümünə səbəb olmaqda təqsirləndirilir. Ola bilsin ki, həmin şəxs zərər çəkən olsa da, amma oğruların ölümünə səbəb olduğu üçün həyata 10 il dəmir barmaqlıqlar arxasından baxsın.